bizim ordumuz, kahraman evlatlarımız dağlardan, derelerden, meşelerden, cığırlardan geçerek sıldırım kayaları get ederek kayalar vasıtasıyla dırmaşa dırmaşa Şuşa'ya kalkarak orada Elbeha dövüşünde düşmanı mahvetti. Azerbaycan bayrağını Şuşa'da kaldırdı. 30 yıllık işgalden sonra Qarabağ'da Azerbaycan bayrağının dalgalanması müstəqilliyimizin en gurur verici hadisesi, illerle niskirini yaşadığımız hakikatin tentenesi, öz haklı davasından bir adım da geri çekilmeyen xalqı, qələbə arzusunun en güzel, en rengli ifadəsidir. Bayrağı məhəbbət vətənə məhəbbətdir. Qarabağ'da tarix yazan Azerbaycan əskeri bunun en güzel örneklerini yarattı. Vətənin suverenliyini ve ərazi bütövlüyünü koruyarken bayrağımızı köksünə sıxdı. Onu düşmənə təslim etməməklə bağlı ali misyanı şərəfli yerini yitirdi. Paradların birinde mən demiştim ki, parada 2016-cı ildə Lələtəpə yüksəkliyinə qaldırılmış bayrağ gətiriləcəkdir. Demiştim ki, gün gələcək ve bugün işgal altında olan torpaqlarda kaldırılan Azerbaycan bayrağı azadlık meydanına getirilecektir. Ve bugün geldi. ...1918. Yıl noyabrın 9'unda Azerbaycan'ın yeni üç rengli, mavi, kırmızı, yaşıl zolaqlardan ibaret ve üzerinde ağ rengli aypara ve 8 güşeli ulduz təsviri olan milli bayrağı təsdiq edildi. Xalqımız bu bayrağın əzəmətini 1918. Yıl dekabrın 7'sinde Azerbaycan Xalq Cumhuriyeti Parlamentinin açılışında da gördü. 1919. Yıl Azerbaycan nümayəndə heyeti Paris Sülh Konferansına da bu üç rengli bayrağla katıldı. 1920. ilin aprel işğalından keçən 70 illik əsarət dövrü də bu bayrağı unutdura bilmədi. 1988. ildə xalq təcavüzə etiraz edəndə də meydana bu bayrağla çıxdı. Ulu Öndər Heydər Əliyev 1990. il noyabrın 17-sində ilk dəfə üç rəngli bayrağımızı Naxçıvanda qaldırdı. Bu hadisədən təxminən 3 ay sonra, 1991. il fevralın 5-də Azərbaycan Ali Soveti dövlət bayrağı haqqında qanun qəbul edərək üç rəngli bayrağa Azərbaycan Respublikasının dövlət bayrağı statusunu verdi. Bayrağ sadəcə bir elə bayrağ deyil. O bizim dövlətçiliyimizin, müstəqilliyimizin rəmzidir. Hər bir evdə gərək Azərbaycanın devletinin bayrağı olsun. Her bir evde ve her bir aile gerek Azerbaycan bayrağına itaat etsin. Prezident İlham Əliyev ise 2009. ilde bayrağın xalqımızın ve devletimizin hayatındaki ehemmiyetini nezere alarak noyabrın 9'unu Azerbaycan'da devlet bayrağı günü elan etti. Bugün üç rengli bayrağımız azadlık ve istiqlal ideallarının, mübarizlik əzminin, milli birliğimizin təcəssümüdür. O yegane değerdi ki, karşısında Azerbaycan prezidenti diz çöküb. Onun dayandığı yer Azerbaycan dövlətinin olduğu məkandı. 44 günlük vətən müharibəsindəki parlaq qələbə isə 10 milyondan çox bayraqları olan xalqın böyüklüyünün təsdiqidir. Dünya Azərbaycanlılarının bölünməzliyinin simvoludur. Bugün Qarabağın səmasını bəzəyən bu üç rəngli bayraq, Azərbaycanın qarşısında ağ bayraq qaldıran düşməni isə gözdağıdır. Bugün Laçin şəhərində olarkən haqlı olaraq gurur hissi keçirirəm ki, qədim Azərbaycan torpağında bizim üç rəngli bayrağımız dalgalanır. Fəxr edirəm ki, Laçın şəhərinin mərkəzində milli bayrağımızı ucaltdım. Bu bayrağ burada əbədi dalgalanacaq. Biz burada əbədi yaşayacağıq. Firuzə Nadir, Rauf Məmmədov, Aztəbə Xəbər.